5 sentyabr 2022-ci il tarixində Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu Rusiya Federasiyasının Mədəniyyət Naziri Olga Lyubimova ilə görüşüb. Səfirliyin mətbuat xidmətindən verilən məlumata görə, görüşdə Azərbaycan səfiri Rusiya Mədəniyyət Nazirinə qəbula görə təşəkkür edərək, Rusiya ilə Azərbaycan arasındakı münasibətlərdən, o cümlədən mədəniyyət sahəsində əməkdaşlıqdan danışıb. Həmçinin Polad Bülbüloğlu müstəqil dövlətlər birliyinin iştirakçısı olan Dövlətlər Arası Humanitar Əməkdaşlıq Fondunun İdarə Heyətinin sədri qismində fəaliyyəti fondun xətti ilə keçirilmiş tədbirlər haqqında nazirə ətraflı məlumat verib. Görüş əsnasında Azərbaycan Respublikası ilə Rusiya Federasiyasının Mədəniyyət Nazirlikləri arasında əməkdaşlıq proqramı, beynəlxalq təşkilatlar çərçivəsində mədəni əməkdaşlığın genişləndirilməsi, beynəlxalq tədbirlər haqqında məlumat mübadiləsi və qarşılıqlı iştirak imkanları iki ölkənin mədəniyyət müəssisələri arasında birbaşa əlaqələrin qurulması və birgə fəaliyyəti, habelə müştərək kino layihəsinin yaradılması, Azərbaycan və Rusiya tərəfindən təşkil edilən kino festivallarda iki ölkənin filmlərinin iştirakı məsələləri ətrafında geniş fikir mübadiləsi aparılıb. Bundan əlavə, cari ilin noyabr ayında Sankt-Peterburq şəhərində keçiriləcək Beynəlxalq Mədəniyyət Forumunda Azərbaycanın təmsil olunması, sözü gedən forum çərçivəsində Azərbaycan Mədəniyyət Günlərinin keçirilməsi imkanları da müzakirə mövzusu olub.